düşüşdü bizim bağa. Səhər-səhər oxumağa, qondu yaşıl bir budağa. Dedi gözəl bahar gəlir. Günəş güldü, əridi qar, yerdən göyə qalxdı buxar. Coşan sellər, daşan çaylar, dedi gözəl bahar gəlir. Çiçəklənir hər dağ, meşə, qızıl lalə qondu döşə. Çıldayır göy bənövşə, dedi gözəl bahar gəlir. Mən aşiqəm üzürlər, axışda, qara gözlər süzürlər, axışda, Novruzun süfrəsinə, axışda, getdi neymət düzürlər, axışda. Mən aşiqəm deyərlər, axışda, badam püstə yərlər, axışda, Novruz günü adamlar, axışda, təzə paltar geyərlər, axışda. Beldən astım qəməni, axışda, suladım bağ çəməni. Axışda, Novruzun nişanəsi, axışda, səmənidir səməni, axışda. Çosasız da bayram olar, mən bu deyiqə çosanı çağıraram. Aços çosa gəl sənə, gəlib salam ver sənə, çömçəni doldur sana, çosanı yola salsana. Al uyruğu uyruğu, saqqalı it uyruğu, çosan bir oyun eylər, uzunlu boyun eylər, yığar bayram konfası, keçəlin toyun eylər. Keçəl, lay keçəl. Baxıram, bu ildə sənə toyun qaldı yəyə. Nə?
Ayxan, papaq atmaqdan gəlirsən? Yox. Siz bilirsiniz ki, Novruz bayramının yumurta döyüşdürmək üçün bir adəti var. Gəlmişəm sizinlə yumurta döyüşdürməyə. Mən uçsam, sən rəqs edəcəksən. Sən uçsam, mən şiir deyəcəm. Çox ağırdır daşın sənin, sarı gəlin. Qədimlərə gedib çıxır bilinməyən yaşın sənin, sarı gəlin. Zaman-zaman çalışdılar, ayırsınlar səni bizdən. Bu təhqirə ölməz ruhun necə dözdü, nə düşündü? Allah bilir için-için nələr çəkdin, sarı gəlin. Çək çevirdə saflığını, paçlığını itirmədin, sarı gəlin. Oldu. Haqşda, çift damağı şən oldu. Haqşda, Novruz bayramı gəldi. Haqşda, gecə gündüz tən oldu. Haqşda, mən aşıqam alışa. Haqşda, zəhmət çəkər çalışa. Haqşda, Novruz günü gələndə. Haqşda, küsürlülər barışa. Haqşda, günəş nuru saçıbdı. Haqşda, soyuq qorxub qaçıbdı. Haqşda, meşələrdə, bağlarda, haqışda, Novruz gülü açıbdı, haqışda. Mən aşıq xoşa gəldi, haqışda. Oxudu coşa gəldi, haqışda. Sevimli bahar fəsli, haqışda. Novruzla qoşa gəldi, haqışda. Bayramınız mübarek.
Mübarek.